Dünyanın müdafiə sənayesi sahəsində nəhəng şirkətləri Bakıda toplaşıb. Məqsəd bu sahədə innovativ texnologiyaların və yeni müasir silahların təqdim edilməsidir. Azərbaycan da bu sərgidə fəal iştirak edir və ölkəmizlə yanaşı bu sahədə inkişaf etmiş ölkələr sayılan Türkiyə, Çin, Pakistan və digər ölkələrin də burada stendləri quraşdırılıb. ADEX 2022 Bakı Expo Mərkəzinin 3 pavilyonunu və açıq sahəsini əhatə edir. Müdafiə Sənayesi Nazirliyinin stendləri 1-ci və 3-cü zalda yerləşdirilib. Vətən müharibəsindən sonra keçirilən ilk böyük miqyaslı sərgi xüsusi əhəmiyyət kəsb edir. Çünki şanlı zəfərimizdə müstəsna rol oynayan müasir silahların nümayişi ölkəmizin hərbi sənaye kompleksinin qüdrətini vurgulamaq üçün əla fürsətdir. Bununla yanaşı yeni istehsalına başlanılan yerli texnikalarda stendlərdə yer alır. İmprotex şirkəti mina təmizləmək istiqamətində artıq Azərbaycanda özləri texnika hazırlayıblar və artıq o işləkdi özünü göstərir. Təbii ki, qiyməti də digər ayrı-ayrı dövlətlərdən alınan qiymətdən 25% aşağıdır və onun artıq yoxlanışları da keçirilibdir Qarabağda. Və bu istiqamətdə işlər aparılır. Stendlərdə ordumuzun arsenalında olan yerli istehsal silahlar və hərbi texnika nümayiş etdirilir. Azərbaycan pavilyonunu ziyarət edən qonaqlar ordumuzun hərbi sənaye sahəsində mövcud və gələcək imkanları ilə tanış ola bilərlər. Bizim bu sərgidə iştirakımızın məqsədi özümüzü təqdim etmək və gələcəkdə xarici ölkələrdə öz xidmətlərimizi göstərməkdir. Burada bizim istifadə elədiyimiz alət avadanlıqlar, detektorlar, magnetometrlər təqdim olunur. Dronlar buradadır. Təmizləmə fəaliyyəti zamanı tapdığımız minaların növləri, onların kəsikdə görüntüsü burada təqdim olunmuşdur. Sərgidə aviasiya və hərbi dəniz sistemləri də nümayiş etdirilir. Bu sahədə fəaliyyət göstərən nəhəng şirkətlərin nümayəndələri ziyarətçilərə texnikalar barədə məlumat verirlər. Burada özellikle mini İHA sistemlerimizi getirdik. Bunların arasında kamikaze vurucu dronlar var, gözcü dronlar var, sabit kanatlı döner kanatlar var. Ve askeri deniz platformlarından bazı örneklerimizi buraya getirdik. O yeteneklerimizi ön planda çıkarmaya çalışıyoruz. Türk mühendisleri bizim mühendislerimiz tarafından tasarlanmış bir denizaltı. Şimdi denizaltı dediğiniz bir sistem uzay aracı kadar kompleks ve zor bir sistem. Tasarlamak çok kolay değil. Bu tasarım belli aşamaya geldi. Test üretimleri de başladı inşallah. Hani bunu yapabilirsek Türkler olarak bizler de aslında dünyada 5-6 tane ülke var kendi denizaltısını tasarlayıp üretebilecek. Onlardan bir tanesi olacağız inşallah. Bizim odaklandığımız alan sualtı akustik sistemler. Bu kapsamda hem sonar sistemleri üretiyoruz hem de uzaktan kumandalı sualtı robotları üretmekteyiz. Temel gayemiz Türk Deniz Kuvvetleri'nin dışa bağımlılığını sona erdirmekti. Tabi bu kapsamda ürettiğimiz artık kullanılan ürünlerimizi aynı şekilde dost ve kardeş ülkemiz Azerbaycan'da da kullanmaktan mutluluk duyarız. 13-cü Beynəlxalq Daxili Təhlükəsizlik, Mühafizə və İxilas Etmə Securex Caspian sərgisinə də böyük maraq var. Sərgi bu sahədə əməkdaşlığın inkişafı, təcrübə mübadiləsi üçün əlverişli şəraitin yaradılması, dövlətlərin və vətəndaşların daxili təhlükəsizliyinin təmin edilməsinə yardım məqsədi daşıyır. Sabir Qlalov, Qəhrəman Məmmədov, Namiq Hüseynov, ASTV Xəbər.